24. ders. Şergin son Fatihi. Uçsuz bucaksız Muğan çölü yaşıllığa bürünsə də, soyuq şaxta özünü göstərməkdə idi. Araz və Kür çaylarının bir-birinə qovuşduğu yerdə çadırlar qurulmuşdu. Taxta və qamışdan hazırlanmış evlər, məscidlər, hamamlar və kervansaralar bu yaşıl çöllərə yaraşıq verirdi. Sanki xalça üzərində naxışlar vurulmuşdu. Ölkənin bütün mahallarına elçilər göndərilmişdi. Sərkərdələr, din xadimləri, tayfa başçıları Muğana dəvət edilmişdi. Ölkənin gələcəyi üçün mühüm qərar qəbul etmək lazım idi. Ona görə də qədim türk adət ənənəsinə əsasən böyük qurultay çağırılmışdı. Qurultay türk xalqlarında mühüm məsələlərin həll olunduğu yığıncaqdır. Çadırların aralarında və ətrafda çoxlu sayda qoşun yerləşdirilmişdi. Böyük və yaraşıqlı çadırda sərkərdələr, din xadimləri və tayfa başçıları, hündür bir yerdə isə iri cüssəli, iti baxışlı bir nəfər əyləşmişdi. İçəridə sükut hökm sürürdü. Birdən bu sükutu bir səs pozdu. Sanki ildırım çaxdı. Danışan mərkəzdə əyləşmiş həmin şəxs idi. O dedi, mən bilirəm ki, çoxları məndən narazıdırlar. Onlar haqlıdırlar da. Hamınıza məlumdur ki, illərdir ölkəmiz işğal altında idi. Torpaqlarımızı azad etmək üçün güclü qoşun lazım idi. Yüzlü qoşun yaratmaq üçün isə xəzinədə pul olmalıdır. Ona görə də vergiləri artırmağa məcbur olduq. Xalqa əziyyət verdik. Allaha çox şükür ki, məqsədimizə çatdıq. Allahın yardımı sizlərin iti qılıncınızın gücü ilə torpaqlarımızı azad etdik. Sərhədlərimizi bərpa etdik. Ölkəmizdə sülhü bərqərar etdik. Amma irəlidə görüləsi işlərimiz çoxdur. Böyük Azərbaycan səltənətini daha güclü dövlətə çevirmək lazımdır. Şahımız isə çox kiçikdir. Dövləti idarə etmək iqtidarında deyil. Məmləkətimizin zəifləməsinə imkan vermək olmaz. Təklif edirəm ki, ölkəmizə yeni şah seçəsiniz. Bir neçə gün müzakirələr aparıldı. Müzakirələrdən sonra Nadirin şah seçilməsi qərarı alındı. Beləliklə, 1736-cı ildə Muğanda çağırılan qurultayda Nadir xan Əfşar şah elan edildi və zəifləmiş Səfəvi sülaləsinin hakimiyyətinə son qoyuldu. O, yoxsul bir ailədə anadan olmuşdu. Ulu babalarımızdan olan Əfşar türklərinin içərisindən çıxmışdı. Fitri istedada malik idi. Çətin həyat keçdiyi döyüş yolu ona böyük həyat dərsi vermişdi. Nadir əvvəllər Səfəvilər dövlətinin sərkərdələrindən biri olmuşdu. Düşmən üzərində qazandığı parlaq qələbələr, torpaqların işğaldan azad edilməsi ona böyük nüfuz qazandırmış, xalqın ona inamını artırmışdı. O böyük hərbi sərkərdə cəsur döyüşçü olmaqla yanaşı bacarıqlı diplomat idi. Məhz onun diplomatik bacarığı sayəsində Rus qoşunları heç bir mübarizəsiz Xəzər sahili bölgələri tərk etmişdi. Torpaqlarımızın böyük bir hissəsi qan tökülmədən azad olunmuşdu. Nadir Şah öz hakimiyyətini hərbi qələbələrlə daha da möhkələndirmək istəyirdi. Ona görə də vaxtilə Azərbaycanın sərhədlərini pozan, yurdumuza baskın edən qonşu ölkələrə hərbi yürüşlər edirdi. O, əldə edilən hərbi qənimətlər hesabına ölkənin iqtisadiyyatını bərpa etmək istəyirdi. Nadir Şahın məşhur yürüşlərindən biri də Hindistana olmuşdu. Bir çox cahangirlərin, fatihlərin arzusu olan Hindistan, Azərbaycan sərkərdəsi Nadir Şah tərəfindən fəth olundu. Nadir Şah ölkənin dəniz sərhədlərinin müdafiəsini təşkil etmək istəyirdi. Ona görə də Xəzər dənizində güclü hərbi donanma yaratmaq istəyirdi. Bu məqsədlə Avropadan mütəxəssislər gətirilmişdi. Nadir Şah İslam dini daxilində parçalanmaya, ixtilafa son qoymaq istəyirdi. Bu məqsədlə dövrün digər qüdrətli türk müsəlman dövləti olan Osmanlı hökmdarına məktub yazmışdı. Nadir Şah tabi etdiyi xalqların dilinə, dininə, adətlərinə hörmətlə yanaşırdı. Satqınlara və xainlərə nifrət edir, onlara ağır cəzalar verirdi. Nadir Şah elan olunsa da, bəzi hakimlər, tayfa başçıları onu qəbul etmək istəmirdi. Səfəvilərin hakimiyyətini bərpa etmək istəyirdilər. Onlardan biri də Qarabağ bəylər bəyi idi.
Nadir Şah Qarabağ bəylərbəyini cəzalandırmaq üçün Qazax və Borçalı ellərini o dövrdə özündən asılı olan Gürcü hakiminin idarəsinə vermişdi. Nadir Şah Əfşar Azərbaycan xalqının hərf sənəti tarixində dərin iz qoymuşdu. Nadir Şah yoxsul bir ailədə anadan olsa da, öz qabiliyyəti və qəhrəmanlığı sayəsində hökmdar səviyyəsinə yüksəlməyi bacarmışdı. Onu Şərqin son fatihi adlandırırdılar. O zaman dünyanın bir çox hökmdarları Nadir Şah Əfşardan ehtiyat edir, onunla hesablaşırdılar. Fatih, fəth edən, ölkələri tabe edən deməkdir.